Azərbaycan Prezidenti İlham Əliyevin Belarus Prezidenti Aleksandr Lukaşenko ilə təkbətək görüşü olub. Daha sonra Azərbaycan Prezidenti İlham Əliyevin Belarus Prezidenti Aleksandr Lukaşenko ilə geniş tərkibdə görüşü keçirilib. Hörmətli Aleksandr Qriqoryeviç, hörmətli qonaqlar, sizi bir daha Azərbaycanda salamlayıram. Çox şadam ki, mənim dəvətimi qəbul etmişsiniz və ölkəmizə dövlət səfərinə gəlmişsiniz. Bir çox məsələlər, ikitərəfli gündəlik, regional və beynəlxalq məsələlər üzrə ətraflı danışdıq. Münasibətlərimizin strateji xarakterini bir daha təsdiq etdik. Ölkələrimiz arasında etimada, qarşılıqlı hörmətə, dostluğa və əməkdaşlığa əsaslanan kreativ tərəfdaşlığı çox yüksək qiymətləndiririk. Bu münasibətlər zamanın sınağından çıxıb və zənnimcə, Belarusla Azərbaycanın etibarlı dost olmaları heç kimdə şübhə doğurmur. Bu, dövlətlərarası münasibətlərimizin əsasıdır. Çünki yalnız qarşılıqlı etimad şəraitində həmişə bütün vəziyyətlərdə iki tərəfli dəstək arxalanaraq irəliləmək mümkündür. Nümayəndə heyətlərinin üzvləri dünən görüşüblər və bildiyimə görə təmaslar çox səmərəli, müsbət olub. Həlli vacib olan çoxlu məsələlər var. Qarşılıqlı fəaliyyətimizin perspektivlərinə baxdıqda böyük potensialı, əmtə dövriyyəsinin artmasını və sənaye kooperasiyasının kənd təsərrüfatında əməkdaşlığın genişləndirilməsini görürük. Əlbəttə ki, biz azad edilmiş ərazilərin bərpasında Belarus şirkətlərinin müəssisələrinin iştirakında şad olardıq. Nümayəndə heyətlərinin üzvləri bu məsələni də müzakirə ediblər və nümayəndə heyətlərinin tərkibi də çox mətləblərdən xəbər verir. Məhz gündəlikdə olan əsas məsələlərdən danışılıb. Amma əlbəttə nümayəndə heyətlərinin üzvlərinin cavabdeh olduqları məsələlərlə kifayətlənmək olmaz. Belə ki, əməkdaşlığımız yetərincə çox planlıdır, yaxşı keçmişə və yaxşı gələcəyə malikdir. Aleksandr Qriqoryeviç, bir daha sizi salamlayıram. Sizə dost ölkə olan Azərbaycanda yaxşı vaxt keçirməyinizi arzulayıram. Bu dürüstümün ləbas Azərbaycanı. İlham Heydəroğlu, çox sağ olun. Həqiqətən, bizim bağlı mövzumuz yoxdur. Bizdə hər şey açıqdır. Biz müzakirə aparırıq, hətta kimsə hansısa məsələlər barədə eşidirsə, onlar münasibətlərimizin necə olduğu barədə düşünürlər. Münasibətlər çox səmimi, çox yaxındır, biz qardaş kimi ünsiyyət qururuq. Dünyanı eyni şəkildə anlayır, onun hara doğru getdiyini başa düşürük. Bilirsiniz, sizə təkbətək görüş zamanı Heydər Əliyev haqqında danışmışdım. Kaş ki, o Azərbaycanın necə inkişaf etdiyini və uğurlarını görəydi. Mən bir daha düşündüm və müharibədən əvvəl sizin azadlıq mübarizənizdən öncə söhbətimizi xatırladım. Həmin vaxt biz nahar süfrəsi arxasında ikilikdə fəlsəfi fikir yürüdürdük və belə nəticəyə gəldik ki, müharibədə qələbə çalmaq olar. Bu vacibdir, qələbəni qoruyub saxlamaq daha vacibdir. Üçüncüsü isə sizin də bu mövzuya toxunduğunuz kimi, biz ümumi fikrə gəldik ki, müharibədən sonra ən ağır dövr başlayacaq. Azad etdiyiniz torpaqları dirçətməyə, bərpa etməyə başlamaq lazım gələcək. Həmin ağır dövr gəlib çatdı. Bu torpaqları dirçətmək, insanları artıq qaytarmaq lazımdır. Onların bəziləri şəhərdə anadan olub, problemlər ola bilər və s. Qələbə çaldınız və onu qoruyub saxladınız. İndi dirçəliş dövrüdür. Bu zaman böyük zəhmət tələb eləyir. 5, ola bilər ki, 10 il ərzində həmin işlər yerinə yetirilməlidir. İlham Heydəroğlu, ona görə də biz kömək göstərə və bu prosesdə iştirak eləyə bilərik. Sizin kifayət qədər köməkçiləriniz var, amma biz bir dost kimi bu prosesdə texnika, agroşəhərciklər, iş yerləri ilə iştirak eləyə bilərik. İnsanları köçürmək, qaytarmaq olar, amma bunun üçün mənzillər, iş yerləri lazımdır. Bizim müəyyən texnologiyalarımız var. Sizin mütəxəssisləriniz, nazirləriniz bu texnologiyalara yaxşı bələddilər. Əgər işə yarayarsa, texnikamız burada olar və işləyər. Если они годятся, если наша техника может здесь присутствовать и работать. Azərbaycanla Belarus arasında kənd təsərrüfatı, turizm, gömrük və anti-inhisar sahəsində sənədlər imzalanıb. Həmçinin Bakı ilə Minsk, Gəncə ilə Gomel, Qəbələ ilə isə Qrodno şəhərləri arasında qardaşlaşma əlaqələrinin qurulmasına dair memorandum imzalanıb. Daha sonra hər iki dövlət başçısı mətbuata bəyanatla çıxış edib.